Bu ne kâmet, bu ne boydur. Bu ne köktür, bu ne soydur. Bu ne güçtür, bu ne kuvvet. Bu ne mertlik, bu ne gayret. Bu isimler sana ait, ey yiğit er. Halal olsun sana asker. Ne dözümlü, ne metinsen. Özü sen reşadetin sen, yağış olsun, boran olsun, külək olsun, tufan olsun, gecə gündüz və səhərlər yeri səngər. Halal olsun sənə əskər. Sənə alqış, sənə əhsən, nə gözəl müjdə verənsən. Neçə gündür Qarabağdan, gah o dağ, gah bu dağdan alırıq hər yeni gün tazə xəbərlər. Halal olsun sənə əskər. Bu vətəndə, bu diyarda, məqamın var ucalarda, qürurumsan, vüqarımsan, zikrimsən, şuarımsan, bu şuarı vətənim eyləmiş əzbər, halal olsun sənə əskər. Cəbrayıl, Laçın, Ağdərə, Xocalı, bütün dağ, dərə, Xocavənd, Qubadlı, Xankənd, Zəngilan gələr kəndi kənd, Şuşa, Ağdam, Füzuli, dönər Kəlbəcər, halal olsun sənə əskər. Sən igid və qəhrəmansan, sən ümidsən və gümansan, ya şəhid, ya qazısən sən, hər halınla razısən sən, salam olsun, ey Azərbaycana sərvər. Halal olsun sənə əskər. Halal olsun sənə əskər.